Bəli, həmvətənlərimiz ikinci bölümdəyik və ikinci bölümdə Furux xanım Əsədpur bizimlədilər. Bildiğiniz kimi həmvətənlərimiz bir maraqlı, modern və çox belə gözəl bir şuar Güney Azərbaycanda tərh olunubdur. Azərbaycan qızları, azadlıq ulduzları və bu mehver və bu məzmun və bu mahiyyət ki bu şuarda vardı, təbiətən təfsir yeri çoxdur. Amma Furux xanım Əsədpur bir məqalə yazıblar, yeni bir məqalədir yazılarında. Hədis xanım və Əsra xanım və Elnaz xanım Rikabiyə adı başlıq, yəni belə başlayır ki, bəray hədis Əsra və Elnaz və anha kəsti anha müayəndi. Hədis qızımız Əsra və Elnaz və o arxasıyla arxasıcan gələn insanlar, qadınlar, erkəklər belə bir başlıqla başlayıb bu məqalə. Amma öncə istərdim ki, Furux xanım salamlaşsınlar əziz seyircilərimizlə. Söhbətimizdə umudum vardı ki, Furux xanımdan daha artıq çox eşidəcəyik. Həm məqaləni açacaqlar biz üçün, həm də bu şuarın əhəmiyyəti ki, təbiətən Güney Azərbaycan hər zaman modern və deyərlər gündəmdə olan vəziyyətə mütənasib modern şuarlarla səhnədə olubdur. Bu günə aiddir. Məşrutə dövründə olubdur, inqilab dövründə olubdur, inqilabdan sonra da Güney Azərbaycan Milli Hərəkatı çalışıbdır ki, modern şuarlarla səhnədə olsun. Amma bu şuar ki, Azərbaycan qızları, azadlıq ulduzları müqarindir bir vəziyyətlə, üst-üstə şey bir şəraitlə, şərait məkanı və zəmani ilə ki, o şərait budur ki, bizim gənclığımız, bizim qızlarımız günləri səhv çəkəndilər, günləri xət çəkəndilər və Güney Azərbaycanın demokratik istəkləri görüyor ki, mütəbəlbir olayı və əks olunu belə bir gözəl şuarda mən bir-bir qısa müqəddəmə ilə mikrofonu veriyən Furux xanım Əsədpura çox sağ olsunlar ki, bizim dəvətimizi qəbul ediblər və ekstra günləri zaman ayırıblar bizə. Buyurun Furux xanım, mikrofon sizdədir. Niçin bu açılmır bilmirəm ya bir də. Baba. Bəli, mən Furux xanımın texniki elə bilmişdim. Bəli. Güzel. Bəli, salam edirəm sizə, Məhbub bəy, efir otağa və əziz həmvətənlərimizə. Bəli, mən neçə cələsədir, neçə dəfədir ki, Günaz TV-də qadın məsələsinin üstündə fokus yaradıram. Məsələ bu deyil ki, bir qadın məsələsi Azərbaycana, ya Günaz TV-yə, ya millətimizə önəmli deyil, mühim deyil. Yani, mən bilirəm ki, mühimdir. Amma bu ki, bunu biz gündəmdə saxlayaq, bunu biz üstündə danışaq, manövr verək və onun əhəmiyyətinə mürətəb danışaq, bu mənim nəzərimə bir vəzifədir ki, qadınlar və kişilər hər iki cins bunu gərə bağışlayır, qəbul eləsinlər və bu yükü çəhsinlər. Çünki qadın cinsi usulən İranda, Xarəmyanədə və Azərbaycanda fərq eləmir. Çox məzlum cinsdir, yəni ona çox zulm olunub və neçə qatlı zulm də olunub. Yəni, baxız, bu hər yerdə ailənin içində zulm altındadır. Bunu hamımız bilirik, çünki dərəmədi məmulən yoxdur, iqtisadi bağlıdır kişilərə. Və çox bədəninin üstündə çox haqqı hüquqı məmulən yoxmuş, məmulən dədə və təsmin tutur, sonra qardaş təsmin tutur, ya böyük dədə təsmin tutur, ya ər təsmin tutur, sonra da ki, ər var ya yox, yekə oğul təsmin tutur və qadın əsən özünü tapa bilmir, bilmir ki, nəyə gəlib bu həyata, nəyə yaşayır və bunun hədəfi, məqsədi həyatdan nədir. Yəni, vəxt eləmir əslən. Özünə yaşaya, ya özünə bir məqsəd təyin edə. Məsələ, o ki, biz Azərbaycanda danışırıq ki, həqqə təyin edir, sərnivəş, yəni ki, biz, məsələ, istiqlal istəyirik, ya bilmirəm, muxtari, xudmuxtariyyət istəyirik. Bu, qadına da dərvaqı olar ki, biz bunun qadına da bəst verək və onun üstündə də bu məntiqi işlədək. Yəni, qadın da bir cinsdir, bir insandır ki, haqqı var sərnivəşdin, taleyin öz əli ilə təyin eləsin. Odur ki, Azərbaycana bu çox önəmlidir, bu çox mühimdir. Bəlin ki, Azərbaycan diskursi, Azərbaycanın söyləmi
kadınları öz içerisinde dervağa yerleştirsin ve onları önemin göstersin ve göstersin ki ne kadar hürmet geldi kadınlara ve onların hakkı, hukukundan ne fakat dafa eləyir, belki onları gündemde saxlayır ve onları söylemine çevirir. Mən bu söhbətdə ki burada elədim, bu üç tane kızımızın barəsində Hadis və Elnaz və Əsra, bunları mən sonra Farsi dilində bir məqalə yazdım ta məsələ cəmiyyə nədələr Fars dil toplumu da bu məsələ ilə tanış olsun və bilirəm ki çox məsələ əksül əməllər orada icad olunur, orada yaranır ki onlar çox müxalifdirlər bu cür şeylərlə. Çünkü onlar deyirlər ki, der, hadis, xas hadis ki, vəziyyəti bir çox mesela boğrancıdır, çox piçidir, çox kompleksidir. Bunlar deyirlər ki, hadis İranidir, bilmirəm, Əsra İranidir, bilmirəm, Elnaz İranidir. Niyə siz istəyirsiniz bunları belə ayrı eləyəsiniz bizim toplumumuzdan və deyəsiniz bunlar Azərbaycanlıdırlar, Türkdürlər, bunun hoviyyəti mühəm deyil. Mühim budur ki, bu mesela bir şəhiddir və hamımız onlara ehtiram qoyuruq. Amma vəziyyətimiz bizim bu ölkədə, yəni İranda vəziyyətimiz bir cürdür ki, biz bizim varlığımız, bizim eksistansımız, bizim usulən huzurumuz hətta inkar olunur. Və ona görə, əgər bizim bir projeyi zidd-i hegemonikimiz olaraq ki, mən bunun üstündə də danışmışam və istəyirik öz mövzəyimizi də vaqa bəlləndirək və onun üstündə duraq, lazımdır ki, mesela milletimizi bəlləndirək. Yəni, görsədək ki, biz bir millətik və o qızlar ki, şəhid olublar, onlar bizim millətimizdirlər, bizim qızımızdırlar və Azərbaycan onların dalında durub və onlardan himayət edir. Və o yazıda mən bu sözləri ki, Günaz TV-də dedim, çox mən Farsi dilində çox mesela təsəllütüm var və çox mesela rəvan yazıram və müşkilim yoxdur. Ona görə əlləşdim ki, orada bir mesela tarix yazan, tarix müənnəs. Dedim ki, Bərahəni bir dənə kitab yazmışdı, tarix müzəkkər, yəni müzəkkər tarixi, yəni kişi tarixidir İranın tarixi. Azərbaycanın tarixi də çoxu kişi tarixidir. Amma burada qadınlar tarix yazırlar Güney Azərbaycanda və bu çox mühəmdir ki, qadınlar və kişilər bu tarixi oxuyarlar, örgəşələr, baxarlar və ondan vaqən hamımız gələk dərs tutaq. Burada mən bu məqalədə yazdım ki, bəli, çoxlar istəyirlər ki, bu qızlar ki, şəhid olunub, deyərlər ki, bunlar keşvər İran, bunlar şəhid olublar bəra ki, İranın ölkəsin istəyirlər nicat verələr, ya bilmirəm, İranın millətin istəyirlər nicat verələr və bu, bir bəhanədir. Ona görə ki, bunlar istəmirlər onların varlığın, onların hüviyyətin, onların fərqli kalçırın, fərhəngin, tarixin və toplumun usulən rəsmiyyətə tanıyalar, təsdiq eləyələr. Və bu mənə çox mühəmmidir ki, burada deyəm ki, yəni o məqalədə yazam ki, hədis məsələn, ki çox piçidə dedim, kompleks bir qadın idi və həyatı da kompleks piçidə idi və ölümü də elə piçidə oldu. Bu qız, mesela, nə deyirlər, Cənubi Afrikada bilirsiniz da, qərələr vaxtı istəyirdilər, bir yana yana gedələr, bunlara bir dənə dəftərçi obur vermişdilər. Yəni, sən bir dənə dəftərçin vardı, bir dənə kartun vardı ki, hər yerə gedirdin, əgə qərə olaydın, bunu gərək görsədəydin, ta sənə icazə obur versinlər. İranda da əlavə bər, مثلا او حجاب کی دفترچه یا مثلا مجوز عبور جنسی دی یعنی سن قادم ملارف گره بیتنه مجوز گرسد اصلا تا عمومی فضیا گیرسن او نم نده او روسری دی توسری دی یعنی ما حجاب دی چادرا دی سن اونان الیه بلردون حد دقیقا کی گیرسن فضای عمومی ها. اما حدیثی موردین ده فقط مثلا بو دردی که او حجاب استونده به اصطلاح شی اردی تبعیضاتون دیدی و اولدی فلان bir ayrı təbizdəki vardı, buyurdu ki, hədis iki dəfə öldürüldü. Yəni, bir dəfə rejim 6 dənə güllə boşaltdı bunun bədəninə, bunun başına, ki, mən bu məqalədə yazmışam ki, məsələ, bu 3 dənə güllə nəminəni
şeydirlər, yəni Nəminənin simgəsidirlər bunlar. Və o tərəfdən də media fars, fars dilli media rəsanələr bunun ölməyin əvvələn inkar elədilər əvvəl seri, sonra da bu ki, bu Azərbaycanlıdır, bu Türk qızıdır, onu da əslən istəmədilər ki, üstün buralar. Burada bu iki dəfə öldürüldü və mən orada yazmışam ki, əgər sembolik baxaq bu məsələyə, elə bil ki, bu qızın cənazəsi qaldı yer üstündə. Yəni buna icazəyə vurudu, beheşt ya cənnətə vermədilər. Bu qızın cənazəsi qalmışdı bərzəxtə. Çün hələ şinasayı olunmamışdı. Bu vəziyyət o qədər fişar gətdi ki, çox milli faallar və çox Azərbaycanlılar əlləşdilər və bunun hüviyyətin də vaxt şinasayı elədilər ki, bu kimdir, haradan gəlib, hara gedir və niyə ölüb. Və burada idi ki, Azərbaycan göstərdi ki, mən bu qıza sahab çıxıram, mən öz qızıma, öz uşağıma sahab çıxıram. Və o 6 dənə güllərə ki, mən yazdım, sembolik də vaqə, nə məna verir bu 6 dənə güllə, yazdım ki, birin bunun qadınlığına vurdular, birin bunun o gözəl saçlarına vurdular, birin də bunun mühacirətinə, türk olmağına ki, Azərbaycandan köçmüşdülər, gəlmişdilər, Miyanədən, Tehranda yaşayırdılar, birin bunun ac qarnına vurdular, və birində bunun cavanlığına vurdular və xolası bu 6 dənə gülləni mən orada məsələ bir cür məna eləmişəm. Məsələ budur ki, burada qadın məsələsi, yəni cinsiyyət məsələsi var, məsələ təbəqatı var. Məsələ budur ki, bu qız vaxtı baxırsız həyatına, məsələ bir pullu qız dəyərmiş, bir zəngin qız dəyərmiş, vəli çox da çarlak qızmış, çox cəsur qızmış, çox dedim, həm sünnəti zəhni və həm modern zəhni hər ikisi dərəqə qatışır vəxti ki, bu qıza baxır. Çünki bu, əslən, o baskı altında qalan qıza oxşamır və hüviyyət millisi də inkar olunub. Vəli bu qız özü axırda gəlir və intiqam alır dərəqə bu fars mediasından. Nə cür dabismaşlərlə ki, bu performans eləyib və türki musiqisi, türki mahnıları oxuyur orada. Bu, dərvaqə, o öz intiqamını aldı və qoymadı ki, qanı yerdə qala, hüviyyəti dərvaqə paymal ola. Məsələ budur ki, bu vəziyyətlə və Elnazı tozuq vermişəm ki, Günaz TV-də də onun üstündə danışdıq. Əsrarın üstündə də danışdım ki, nə qədər bu qız və onun həm klasları, həm mədrəsələri, nə qədər bunlar cəsurmuşlar və yazdım orada ki, hakim, yəni Seyid Əli Xamenei ya usulən bu rejim hakimiyyət, hakim bu qızlar hakimi dərvaqə kişilikdən xəl elədilər. Kişilik mənzurum o iqtidardır, o qudrətdir, o otoritədir. Amma biz Azərbaycan görürük ki, buna reaksiya görsədir bu qızların hərəkətinə və bunların bu qəhrəmançılıqlarına və bu şuar çıxdı ki, Azərbaycanın qızları dərvaqə azadlıq ulduzlarıdırlar. Və mən fikir edəm, bu çox mənadar bir şuardır. Çünki dərvaqə bu şuar bir cür etiraf eləyir ki, qızlar qabağa düşüblər, qızlar pişahəngdilər, qızlar piştazdılar və bu hərəkətdə bunlar çox-çox-çox tez siyasiləşdilər vaqiyyət budur. Yəni, mən bir dənə məqalədə yazmışam və bundan da heç çəkinmirəm ki, burada da deyəm. Mütəssifanə mən fikir edirəm ki, Azərbaycan hərəkatı üsulən çox mədəni vəziyyətdə, ya cami mədəni deyərlər İranda. Məsələn, cami mədənidə çox belə şey eləyib, səbir eləyib, çox belə orada durub və çox əlləşməyib ki, məsələ, cami siyasiyə vurud eləyəb. Mənzurum budur ki, əlan məsələn bu qızlarda görürük. Yəni, bunlar 1-2-3 əlbəhəl bir reaksiya görsədirlər və çox siyasiləşirlər və istəyirlər o siyasi camiəni alt-üst eləyələr. Bu mənə çox önəmli idi ki, burada bunlar kişilərdən qabaq düşdülər və bunların oyanışı, siyasi oyanışı, bunların bu hərəkatı, kişiləri, arvatları, qadınları və kişiləri, bunların dədənənələri, bunların böyüklərin, bunları çəhdilər meydana.
Yəni qorxunu töhdülər və həddəqəl Ərdəbildə ki çıxdılar, dedilər ma hökumət adam bəçi koş nəmixayım, nəmixayım. Və inki ulduzdular, yəni inki bunlar piştazdılar, bunlar yol görsədirlər və azadlığın yolun qərarı qızlar görsədirlər Azərbaycana. Və bu çox mən sevinirəm vaqan bu şuara görə, çünki mən istəyirəm ki Azərbaycanın qızları mətrəh olarlar, istəyirəm ki bunların məqami, yaxşı məqam olar, istəyirəm bunlara hörmət qoyular, istəyirəm ki bunların haqqı hüququn biz indidən təsdiq eləyək, rəsmiyyətə tanıyaq. Amma mütəəssifənə mən bir dənə eləmiyyə tərhim gördüm, yadıma gəlmir ki əsranın diya hansı, orada gördüm ki əsranın məsələn anasının adı əslən yox idi, əsra yazmışdı ki, bilmirəm bir dənə kişinin qızıdır. Bilmirəm bir dənə kişinin bilmirəm məsələn qardaşının qızıdır. Bir dənə ayrı kişinin bu bilmirəm bacısıdır. Amma mən görmədim bunun bacısı, bunun ya anası ya bunun böyük anası məsələn adı orada ola. Məsələ budur ki bu qızı bir nəfər doğub beləxərə. Bu qızı bir nəfər başa boya məsələ yetirib. Və o onun anasıdır və onun haqqıdır ki onun adı da gələ o elamiyənin altında yazılı onun adı. Amma vaxtı onun adı məhv olur, onun adı sərkub, baskı altında saxlayırsınız biz, ya onun adını dərəqə həsf edirik. Yəni ki, əsən qadın həsf olunur özü. Yəni, əsra, kim əsranı doğub biz bilmirik. Əsra kimin qızıdır biz bilmirik. Və bir dənə kişinin qızıdır. Və kişi ki, bunu doğmayıb. Bir dənə qadın bunu doğub. Və bu, mənim nəzərimə çox önəmlidir ki, biz o, bəsələ, ruzmərə ya gündəmlik, bəsələ, pratikimizlərdə, o gündəmlik fəaliyyətlərimizdə bu şayət xırda nəzərə gələr. Vəli mən ki, baxıram ona, inciyirəm, narahat oluram, deyirəm, bunun anası hardadır, bunun anası indi özünü öldürür, o qədər məsələ ağlayır, bilmirəm, şayət haldan gedir, şayət bimaristandadır, hətta xəstəxanadadır. Amma onun adı gəlmir, onun adı həsf olunur. Bu bir şeylərdir ki, mən fikir edirəm, məsələn, biz gərək bunları yavaş-yavaş təsir eləyək, öz içimizdə danışaq ki, niyə qadının adı gəlmir, ya əksi, məsələn, hətta görmüşəm qadınlar ki, ölürlər, o elamiyyələrdə bunların əksini salmırlar. Elə bil ki, məsələn, nə bilim, naməhrəm gözü gərək bunun, məsələn, üzün görməyək, bilmirəm nəminədir. Amma hər halda bunlar gərək danışırlar və biz məcburuq ki, bunlarla üzbəyüz olaq. Amma bu şuardan ki, keçək, mən bir dənə nöqtəm var ki, əgər siz icazə buyursunuz, mən istəyirəm ona da toxunam. O da budur ki, mən esas edirəm ki, qadınlar çox siyasiləşiblər. Çünki, dedim, neçə qatli, təbiz və ayrı seçkilik altındadırlar bunlar. Bir, dedim, ailədir, iki, camiədir. Üçü, əslən o quruşurlar, saxtarlardır dərvaqə camədə, yəni dedim, mərd saları, dedim o dəfə, pədər saları, bilmirəm, pir saları, din saları, mafiya saları, bunlar əvvəl güclərin qadınlara göstərirlər. Yəni, hər kişiyə baxasınız, hər halda, hər nə qədərdə bu yoxsul ola, hər nə qədərdə bu zəif ola, öz evində salardır bir cür hər halda. Yəni, qadının üstündə, məsələn, bizlərdə kontrolü var, uşaqların üstündə kontrolü var. Bəli, qadın bunların da bu həddi əqəllərdən də məhrumdir. O deyir ki, pəs bu hamıdan başqa altında dərəqə çox qalıb və o nəzərdən çox sitəm altındadır. Və biz buna gələ təvəccüh göstərək. Amma qızlar, cavan qızlar ki, biz gördük, məsələn, Ərdəbildə çıxdı xiyavana, onu apardılar qızlar. İradəsi nəzərdə tutmadı mədrəsə, apardılar və bunlar o vəziyyəti alt-üst elədilər, o vəziyyəti öz zəddinə təbdil elədilər və o məruf şuarı verdilər ki, mərq və diktator, diktatora ölüm olsun. Bu, yəni, hətta o, məsələ, hakimin dilin tutdu əlindən, onun dilin tutdu və onun dili ilə ona bir dənə, məsələ, şuar verdi onun əleyhinə, dedi ki, sənə ölüm olsun. Bu siyasiləşmə, bu vəziyyət ki, biz qadınlarda gördük və indi də görürük, bu göstərir ki, bəli, haqdır ki, deyək, bunlar dərəqə qabaqda gedirlər, bunlar ulduzdurlar. Amma bir ittifak ki, düşür, məsələn, mən bir dənə bəyaniyyə gördüm ki,
ne diyeyim, mesela bir sürü insanlar ki özlerin elit bilirler, yani nuhbe, Farsi diyorlar nuhbe, özlerin nuhbe bilirler. O elamiyada bir sürü şeyler yazmıştılar ki, mesela yazmıştılar biz demokrasi khahane şey Azerbaycan'ıq ve biz istiyoruz ki mesela şey eləyək, biz bir sürü xastelerimiz var, bir sürü mutalibelerimiz var. Mən bu elamiyanı ki oxudum ve gördüm ki bunlar özlerini xob deyirlər, zahirən belədi ki deyirlər biz elitiq. Yani biz nuhbeyiz, biz adli insanlardan üstüz, biz adli insanlardan mesela məqamımız yuxarıdır. Vəli vaxtı ki mən bu mesela bunların bəyaniyələrini oxudum, o kadar təəccüb elədim və çox mənə mesela cəlib gəldi ki bu nuhbe insanlar nəcüri dər vaqə qadınlardan dala düşüblər, nəcüri hətta məmuli insanlardan dalı düşüblər və o söyləm ki bunlar ortaya qoyurlar, vaqən cəmiə bundan çox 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 qabaqdır, çox qabaqdır. Vəli bunlar əlləşirlər ki elə bil məsələn cavanlara, qadınlara deyərlər ki dayanınız, hərəkət eləməyiniz, qoyunuz ki biz təsmim tutaq, hələ nə işlər görəcəyik, sonra sizə xəbər veririk. Yəni bu elamiyəni əgər bir kəs oxuya, ki elamiyənin adı budur, bəyaniyyə cəmi az demokrasi xahan Azərbaycan. Sonra bu bəyaniyə yenə deyirəm, mən vaqən heyf Azərbaycana, heyf Azərbaycana. Yəni o Azərbaycan ki mən tanıyıram, o Azərbaycan ki mən oxumuşam onun haqqında, onun haqqı bu deyil ki belə məsələn elamiyələr onun adına bir iddia çıxardılar və özlərində deyirlər ki, deyirlər ki biz elit cəmiyyə Azərbaycanıq. Amma burada məsələn yazıblar ki etirazat əxir ki با پیشتازی زنان و دانشجویان صورت گرفته است. خب biz bilirik ki زنان و دانشجویان یعنی قدونlar و جوانlar və əvvəl danışcıyan dəyirdilər, ya öyrəncilər dəyirdilər. Qadınlar və cavanlardılar və etniklər, hələ əgər millətlər də demişsiniz, etniklər də dəvaqə piştaz idilər. Hələ istəmirlər nə üçün bunu deyərlər, bilmirəm. Vəli sonra yenə yazırlar ki, məsələn, bu vəziyyət niyə belə qabağa gəlir? Çünki tamam mənafiz siyasi bəray müşarikət əfqar və teyfay müxtəlif məsdud şüdə əst. Baxız, bu mənafiz siyasi 43 ildir, qardaş, bu bağlanıb, məsdud olunub. Və indi biz otururuq təzədən, danışırıq ki, bu mənafiz siyasi məsdud olunub. Bunlar çoxdandır, yəni 43 ildir, mən bilirəm, mən zindana getmişəm. Siz hamımız ehtimalən zindanı, mesela dostları zorluq bilmirəm, edama yollayan çox xanivadələr var. Bunlar bilirlər ki, mənafiz çoxdandır bağlanıb və açılmayacaq. Ta bu rejim var, açılmayacaq. Sonra da deyirlər ki, mesela bu vəziyyət ki qabağa gəlib, illəti təbizdir, təhqirdir, ədəm təadul ictimaidir. Mən indi valla bilmirəm bu vəziyyəti ki biz cəmiyyədə görürük, aya fəqət adi təbiz və təhqir və ədəm təadul ictimaidir, ya bunun vəziyyəti, bu vəziyyətin adını biz əgər istəsək düzəməli deyək, ya qəşəh bunu təusif eləyək, budur ki bu faşistdir. Biz faşistlərlə də var yüzbəyüzüq İranda. Biz bir dənə hakimiyyət dedim, dinsalar, dinsalarıdır İranda. Bu mənd fəqət təbiz, təhqir deyil, ya ədəm təadul ictimai deyil. Sonra da ki, yəni bu təusiflər, o qədər, o dəfə də dedim, xunsa, o qədər qansız, o qədər sümirsiz, bir dənə kələmə var farsıda, deyərlər, məsələn, filan mətn ki yazılıb, ustuxan nədarəd, bir ustuxan əst. Yəni ki, əsəl istihkamı yoxdur, məbnası yoxdur, adam bilmir, məsələn, vaqəyən bunun saxtarı nəmnədir. Sonra da ki, yazıblar, in cəmiyə nətəvanist, əs həmin ruh cəmiyə nətəvanist, mərqə zəndiyyat Məhsə Əmini rə bu manı ruhdadi addi dən əzə bəgər. Baxız, Məhsə Əmini ölmədi, yəni mərq dərdi, onu öldürdülər. Dil, bu cəmi şinasıda teorilər, zatlar var ki, deyil. Dil o qədər güclidir, usulən insanın dili, ki eləyə bilər bir dənə vaqiyyəti, əslən varunə eləyə, yəni o vaqiyyəti bir ayrı cür sizə göstərə. İndi, məsələn, siz eləyə bilərsiniz, deyərsiniz ki, Almanda, məsələn, Hitler, bilmirəm, məsələn, Almanda, bilmirəm, 20 milyon adam öldü,
Siz elə bilərsiniz bunu da deyərsiniz. Bəli, məsələn. Ya deyərsiniz ki, yox, Hitler, məsələn deyirəm, 50 milyon adamı öldürdü. Bu, ya da ondan güclüdür və vaqiyyətə yoxundur. Elə bilərsiniz, deyərsiniz ki, faşism Hitleri, məsələn, bu gəldi və koşdar elədi, qətliam elədi. Bu, genə güclüdür və vaqiyyətə genə yaxındır. Burada da vaxtı siz deyirsiniz, mərgə Məhsa Əmini, yəni siz inkar edirsiniz ki, bu adam öldürülüb, bu adamı öldürdülər, polis əxlaqı, bu qolə ingilislər, bunlar o gəşdi ırşad falan, bunu öldürdülər. Və sonra da deyir ki, niyə siz buna mesela, şey qoymadınız, mesela, adam qoymadınız bunun üstündə ki, kəşf eləyə ki, bu nəyə ölüb? Yəni təzə camiyə ki, indi bu belə əlləşir ki, özün tapa, bu toplum, İran və usulən Azərbaycan və ayrı bölgələr hamısı əlləşirlər ki, indi etirazlarını göstərələr. Bu təzə deyir, qayıt, məsələn, göstər, bizə göstər ki, bunun başına nə bəla gəlir. Yəni, baxız, nə qədər adam vaqən inciyir ki, siz özünüz Azərbaycanda 3 dənə həddə əqəl, şəhət 5 dənə, 6 dənə qız ölüb. Bunları da öldürüblər. Və siz indi oturubsuz, deyirsiniz ki, mərgə Məhsa Əmini. Və elə bu cürü sonra qayıdır ki, deyir ki, bərxodhay xuşunətamiz və qeyrqabili tocih dər xiyabanha, danışqaha və mədaris. Sonra anqunu ki, dər faciəyə dəbilistan şahidə Ərdəbil surət pəvziroq. Dəbilistan şahidə Ərdəbil xuşunət dərdir. Yenə, dil eləyə bilir ki, hər şeyi dər vaqə gizdədə ya onları əslən bir ayrı məna onları verə. Və dər halı ki, fakt budur ki, əsra öldürüldü, əsranı öldürdülər mədrəsədə. Bu xuşunət dərdir, xuşunət budur ki, məsələn, siz bir şillə mənə vurasınız, təpih mənə vurasınız, bilmirəm, məni məsələn yerin üstündə çəkəsiniz. Bəli, vəxti siz məni öldürəsiniz, bu da xuşunət dərdir, siz məni öldürübsiniz, bunun bir ayrı adı var. Bu dil gələ eləyə bilməyə ki, həqiqəti ketman eləyə. Bəli, burada həqiqət ketman olunur, həqiqət efşa olunmur. Və bu, vaqən, faciədir mənim nəzərimə. Və xülasə ki, axırda da qədir deyir ki, əxşar fərhiqdə cəmiə, bərxord qəhri bu əxşar fərhiqdə cəmiə və dəstliyə fəal mədəni. Ki, əgər qərar bər təamul با cəmiə باشد باید از طریق آنها صورت بگیرد، دامنə اعتراضات را گسترده میکند. باخوز اندی آیا ایرانda اصولاً بلوچستانda اخشار فرهیختنی تودلار یا یخصول adamlar دلار، جوانlar دلار که تکلدر خیابانlara چون هیچ آیندلری یخ دی همسن گردلار آزربایجان دار اخشار فرهیختنی تودلار همسن یا اینکه ببلا ملی فعال که مثلا زندان دادلار بلار هران نوشاق دلار بلار تمام من اشتمیشم تبریزین 40 متریسی بلمیرم اردبیلین یخصول محللری ارومیانین یخصول محللری و الا بوجود تو گدیز قباقا Bunlar bu adamlardırlar, bu insanlardırlar. Əxşar-ı fərhiqdə hər cami hə, onların əlbəttə ehtiramı var, onların əlbəttə hürməti var, onlara biz gələ saygı göstərək. Amma ki, bir camiəni, bu toplumu siz təqlil verəsiniz əxşar-ı fərhiqdə və sonra fəqət bunu məhkum edəsiniz ki, bu əxşar-ı fərhiqdəni sizin haqqınız yoxdur tutasınız. Bunlar əxşar-ı fərhiqdəni sizin haqqınız yoxdur, bunlara əl verəsiniz. Çün Əgər siz istəsiniz cami eynən danışasınız, buraların vasitəsi ilə gərək olaq. Mən təəccüb edirəm genə bərəyin ki, mən fikirəyirəm Azərbaycanda məsələ əxşar fərhiqdə fəqət deyil, bəlkə bir dənə milli hərəkət var, Azərbaycan hərəkəti var, hətta milli hərəkətdə əgər bəsələ cür deməyək, milli Azərbaycan hərəkəti var, bəsələ belə qadın gəlib xiyabanlara, belə adam gəlib xiyabanlara, belə adam ölüb, təzədən siz istəyirsiniz cami mədənidə dərəng eləyəsiniz. Orada dəvrə farsi deyərlər dərcazədən. Yəni ki, sən bir yerdə durasan, hey, fəqət atılıb düşəsən, vəli qabağa getməyəsən. Məsələ budur ki, cami mədəni İranda heç vaxt yoxmuş. Yəni, mən əslən etiqadım yoxdur ki, İranda cami mədəni varmış. Heç vaxt yoxmuş. Onlar bir seri, mesela tərəfdarları, zatları var, onlara bir fəza açdılar, bir müddət Və sonra da ki, gördülər tərəf bir zərrə həddindən aşır, o ruzaməni bağladılar, onun sansur elədilər, tribunun əlindən aldılar, zindana atdılar. Bu, bunların cami mədənisidir. Yəni, mənə cami mədəni yoxmuş heç vaxt İranda. Mənim bu xanvadəmə heç vaxt cami mədəni yoxmuş. Və budur ki, mən təəccüb edirəm ki, hələ bunlar dərcə vurmaqdır bu vəziyyət ki, bu
bizim dostlarımız dərvaqa bu bəyanədə yazıblar. Məsələ adlar çəkirlər ki, üç dənə ad çəkirlər ki, bunlar bizim nəzərimizə noxbeqan ictimai idilər və bunlar heç məntiq yoxdur ki, nəyə bunları siz tutubsuz. Məsələn, elə bil ki, məsələn, məntiq var ki, niyə məsələn deyirəm mən, o biri adamları məsələn bunlar tutublar, mən istəmirəm ad çəkəm. Bəli, əgər istəsək deyək, milli faalları nəyə tutublar bunlar? Onlar bəyə nə qəyəriblər baxayın? Gözün ki, deyirlər, bizim haqqı oğumuzu veririz, dilimizinəm, öz dilimizi istəyirik danışaq, bilmirəm, istəyirik universitemizi ola bilmirəm, istəyirik ki, bircə azad yaşayaq, öz başımız olsun, öz əlimiz olsun. Vəli onlar ehtimalən bir dəlilləri, məsələ, müvəccəhdir ki, onları tuturlar. Mən bir ləhzə fəqət icazə buyursuz, bir dənə ayrı şeydə var ki, mən bunu işarə edeyim, sonra deyərəm ki, bu, mesela kuvvetleri deyirler ki, bunlar müsalemetçudurlar, bunlar miyancıdırlar, bunlar demokratdırlar. Ve ben bağlı narat olurum çünkü ne? Bəyi o bilirler müsalemetçud deyirler. İttifakən benim intiqadım Azərbaycandan, Azərbaycan hərəkatına bir yazıdaydı da yazmışam. Budur ki, mesela çok şeydiler, çok yumuşaqdırlar. Yani çok cami mədəni de durublar, siyasi, mesela camiye, elə bil, əslən istəmirlər girerler. Bənəcə bu kolle bəsra hamısı çox müsalimət amizdilər, hamısı çox mədəni qüvvələrdilər. Və sonra da ki deyirəm, əslən nə bəsra bu öldürməklərdən zaddan nə danışırlar, nə onları məhkum edirlər, nə hətta o qız ki bəsra öldürdülər bunu əsrani, onun adını təhmillər, hədisin adını təhmillər və bu vaxtı ki sən deyirsən mən bir cəmənin elitiyəm, yəni ki, sən onun başında durubsan, vaxtı deyirsən, mən nöxbiyəm, yəni sən onun başında durubsan, yəni sənin imkanatın var, eləyə bilirsən yazasan, eləyə bilirsən pozasan, eləyə bilirsən tribun alasan və sən o cəmiyyəni gələr nəmayəndəgi eləyəsən. Vəli vaxtı sən özün selektiv eləyəsən, yəni intixab eləyəsən ki, fəqət mən bir tikəni istəyirəm nəmayəndəgi eləyəm, fərhiqdiqanı istəyirəm nəmayəndəgi eləyəm, çünki mən nöxbiyəm. Və o birilər nöxbə deyirlər, o birilər çox məmuli insanlardırlar. Onların zahirən bağışlayıcı belə deyəm, elə bir ərzişi yoxdur ki, mən onlardan difa eləyəm. Bu çox ağır mənim nəzərimə şeydir və göstərir ki, vaqən bu bəyaniyə əslən, bu adamlar hətta ağır ki, bunları yazıblar, siyasi deyirlər. Və burada da ki, yazır, bənabər vəziyyət cəmi müşəxəs əsək ki, duran icbar dərəndişdə puşəş, hoviyyə, zəban, fərhəng və təbiyyizi, cinsiyyəti, qovmi, məzhəri və filan qızaşdı əsək. Məsələ budur ki, bunlar çoxdandı keçib. Yəni, bu dostlar təzə indi başlayıblar bunun üstündə danışmaq və özlərində qovmi, yəni xətab eləyirlər. Dər hali ki, Azərbaycanda mən ki, baxıram və bu hərəkəti, Azərbaycan hərəkatını oxuyuram, usulən Azərbaycanın əlləşməqini oxuyuram bu yüz ildə. Azərbaycan əlləşib ki, deyə mən qovm deyirəm, mən bir millətəm və bu millətsazi, در واقع اگر دیگه حتی ملت به صلاح دالو بازربایجان دا بی مدت چونکی سرکوب آتون دیدی و چخ فشار گردی ایندی بو ملت سازی پروژهسی گتار بازربایجان دا یعنی دا قومزاد دای بو ملت بو بی ملت دیره ایندی الاشیر که دولت سازی الیه الاشیر که دولتین گورا و بو چخ دیرم چخ متاسفم ولی واقعا گریگالموش بی بیانیه دی و مردم در واقع ندیاله فارسته دیاره سالهای نوری فلانی قباختی مردم عادی که به اصطلاح نخبه دلر مردم عادی که فرهیخته دلر بنادان چوخ قباختی بر بیدنه 16 یاشنده قیز که گیتی علومه برای اینکه مرگ بر دیکتاتور دیدی برای اینکه جامعه مدنینی در واقع بشدادی ترک اتدی و سیاسی جامعه گیردی و دیدی که من بی سیاسی سوژه هم منم سوبژکتیویتم بار من سوژه سیاسی هم در واقع اولار Haqları bu deyək ki, indi belə bəyanıya onların üstündə çıxa və hətta adların da çəhmiyyə. Hətta deməyək ki, bunları öldürüb sözsüz. Yəni, elit vəzifəsi, Nelson Mandela'nın vəzifəsi nəminəyədi? Gəldi o dəftərçəyə uğuru, mururu, necadını yandırdı Nelson Mandela. Özü əvvəl yandırdı. Sonra o birilərə dedi ki, indi çıxız, o dəftərçəni yandırırız. Çün biz, mesela, eləyə bilmərik bu irqçiliyinlə, bu nasionalizmə, apartheidlə biz yola gələ. Vəli burada qadınlar qabaq-qabaq gedirlər, ölümə öldürürlər bunları, cavanlar tamam xiyavanda əlləşirlər ki, rejim dəyişələr. Biz eşidirik ki, təzə bunlar qayıdıblar, deyirlər, biz bir qovmuq,
ya bizim hukukumuzu bilmirəm hansı hakimiyyət, yani hakimiyyətdən bunu istəyirlər ki demokrasi bizə versin. Yəni Xamenei gəlsin bizə demokrasi versin. Ya bilmirəm heyət-i hakimə ki İranda var gəlsin bizə demokrasi versin. Bu da, mesela geri getməkdir, geri qalmaq fəqət deyil, yani dala getməkdir hətta. Və belə məndən Məhbub bəy bağışlayırız, mən sizin söhbətinizi kəsdim. Eşidərəm sizdən. Çox sağ olun Furuq Hanım. Önəmli bir məsələyə toxundunuz. Təbiətən bu məqalə, bu bəyaniyyə ki çıxıbdır. Bu natay bəyaniyyələr illərdir, bəzən çıxar. Məxsusən belə bir şəraitdə ki, millət qəliyandadır, canlar gedir, qanlar tökülür və təbiətən Azərbaycan, əgər siz qadınların tarixi sujələrinə işarə edirsiniz Azərbaycanda ki, bir yaxşı durumda döyürdü. Amma bu təzahüratda biz görüyoruz ki, bu üç qadın ki vardı, məxsusən Hədis Nəcəfi və sonra Elnaz və sonra Elnaz Rikabinin o həmasət, mən deyə bilirəm ki, yarattı. 43 ildən sonra bir qadın kimin getdi və Asiyaya müsahibədə bu örtün hicabını açdı və səhrə nəvərdi elədi. Bir tərəfdən də mədrəsə şahidə Əsra qızımızı görüyoruz ki, o cür şəhid olundu. Mən istəyirdim o sujəlik, əgər elitin işi budur, özlərin elit adlandırırlar, bu Van Əfsada ki, cəmiyyət qan verir, xiyabanlarda traketlər paylanır çarşənbə gününə, milli faallar içərədə olan millət, milli faallar, hər nə o traketlər ki, yayılıbdır, xiyabanlarda, milləti xiyabanda huzura dəvət olunur, infialdan pasiv olmaqdan eşiyə çıxmağa dəvət olunur. Bu nöqtələr ya bu bəyaniyyələr ki çıxırlar, mən şəxsən özüm də oxuyandan sonra elə sual kimin tərh olunur. O vəcə təmayüzü beyni nöqtəyə o ki özün elit adlandırır və o ki kəfi xiyabanda büyünlərdə ölüm olsun diktatora. Bunlar bu vəcə təmayüz nədir? Yəni nə bahis olur ki büyünləri Azərbaycanda bir teydadlar və bir teydadları və qabaq da olubdur, indi də olubdur, gələcəkdə də ümidim var olmasın. Amma sizin baxışınız necədir? Bu elitin büyünləri risaləti, aya biz qadınların əgər subjektivitəsindən söhbət eləyək, bu bir dənə borhe tarixidir ki biz gərək bu üç dənə simgəni nə ki bold eləyək, hətta əqəlli budur olduğu kimi millətimizə irayə verək, təhqiqlə, danışıqla, bəyaniyə ilə də olmuş olsa bu simgələr ki qanlar tökülübdür, bunlar bir deyərlər ki, qadın sujəliğidir da. Bu niyə əgər elit eləyə bilmək bu bərnaməsində idğam eləsin və bir addım qabağa geçsin, bu vəziyyəti Azərbaycana siz yaraşdırmıyorsunuz. Amma Güney Azərbaycan nə milli hərəkatı? Bütün bizim toplumumuz illər boyudur ki, bu təsəlsülün içində ya təsəlsül deməyək, hətta əqəl bir o bəstə bir parantezə bənzəyir. Amma geri addım götürmək və nəsihət varanə hakimiyyətlə yanaşmaq. Təbiətən intizar da getməyir ki, bətər bir bəyaniyyə yazılsın ki, top tüfəng hissi versin, barut hissi versin. Amma ərəb etnisitəsinin, ərəb millətinin biz bəyaniyyələrini görüyoruz, ya bəlusların görüyoruz, ya hətta o işçilər, karjərlər, ya o simfi bəyaniyyələri görüyoruz, ya müəllimlərin bəyaniyyələrini görüyoruz. Yəni, Azərbaycan əgər eləyə bildi, bu səhnədə öz diskorsunu yeniləndirsin, modern şuarlarla səhnədə olsun, biz görürük, bunlar kölgədədir. Mən başa düşə bilməyəm, ya bir sual kimi sizdən soruşaq ki, bu nüxbə, bu elit, ya o təhsilgərdə, ya o akademisyənlər ki, vardırlar, danışqah edirlər, Təbriz olsun, Ərdəbil olsun, Azərbaycan toplumunda. Furuq xanım, bunların risalətləri nədir və bu vəci təmayüzü xiyabanda olanlar nədir ki, bunlar nüxbə olaylar və Abbas Bəllisanının bir dadqahda biz yadımdadır bir kitabında, Üzgürlük Harayı adında kitabında o mətni difayə vardı ki, çox mədəni və sivil mübarizənin xəddində hakimiyyəti çalışa çəkir və Azərbaycan türkçəsinin bərqərar olmağın, bərpa olmağın istəyir. Mən bu vəci təmayüzü siz necə tərif edirsiniz? Yəni bu nöqtə elit və o ki xiyabandadır. Buyurun. Bağışlayınız. Məhbub bəy, mən deyim ki, mən bu hiraşik baxışı əslən qəbul eləmirəm. Yəni elə bil ki, bir yerdə oturublar, o üstə bunların canları çox ərzişlidir. Vəli o birlər ki, bir silah xiyabanda ölürlər ya zindandadırlar. Bunların zahirən bu cür baş, yəni mən başa düşürəm, belə başa düşürəm ki, zahirən onların canı ki, yox hələ, vəli usulən bunların vücudu o qədər ərzişlidir. Der halı ki elitin ya nuxbənin vəzifəsi dedim nəmayəndəgi eləməkdir, xət verməkdir.
Və vaxtı sən görürsən, sənin qızıvı Ərdəbildə o cüri, o fəci vəziyyətlə, xuşunət dəyirdi bu. Yəni, bunu bir ayrı ad gərəsi tapasız buna, bunu öldürdülər. Koş dəndi farsi. Dərbunluq, mən bilmirəm, və qatr rəson dəndi. Bu çox səvihdi, bu çox sadə bir şeydi. Bir cinazə qoydular Azərbaycanın əlinin üstündə, əlinin üstünə. Bu cinazədir ki, mənim əlimin üstünə qalıb. Və mən bu cinazəni apardım və dəvaqə, nə deyərlər, dəfn elədim. Və indi mən onun adını sizin ağzınızdan eşidə bilmirəm. O ismi Mənnuədir. Yəni, mən belə başa düşürəm ki, Əsranın adı ismi Mənnuədir. Bunun adını gələb istəyəmiyək. Mənnuədir. Bilmirəm, hədisin adı Mənnuədir. Bunun adını biz gələb deməyək. Pəs bunları üç dəfə öldürdülər. Bir dəfə Rəsanəhay Fars öldürdülər. Bir dəfə güllə ilə öldürlər bunlar. Bir dəfə də elit Azərbaycan istəyir dərbaqə bunların adını torpağına yeksan eləyə. Mən mütəəssifəm, ümid edirəm ki, mənə həmlə olunmasın ki, mən bunları deyirəm. Bu, o şeylərdir ki, mən başa düşürəm bu elamiyyədən. Siz gəliniz deyiniz ki, bu elamiyyəni mən iştibah başa düşmüşəm. Elit Nelson Mandela çox da mübarizə mədəni eləyirdi, dedim. Vəli özü başa dərbaqə düşdü qabağa, bu elitdir. Çünki düşdü qabağa, yol göstərdi, mərdumun azadlığa hidayət elədi. Demədi ki, susuz. Demədi sənin uşağı ki, öldürürlər, sus. Demədi o hakimiyyət Cumhur İslamiyyə, gəl mənə o demokrasi ver. Cumhur İslami nəcrüri mənə demokrasi versin. Və ya eləyə bilir, və ya sən bilir demokrasi nəminədir. Və ya sən olan işdir. Yəni, bu şeylər ki, mən görürəm, bu çox təəssüf ilə, çox təəssüf ilə, çox təəssüf ilə nəcr olur ki, yəni, baxız, bir şey var, deyirlər, rüşd tövsiyyə namuzun və mürəkkəb. İndi qadınlar, cavanlar, dəvaqə bir dənə tövsiyyə namuzun və mürəkkəb göstərirlər İranda. Yəni, bunlar min qədəm qabağa düşüblər, min qat qabağa düşüblər və o yekən nəsl, ya böyük nəsl, dəvaqə çox dala qalıb, çox dala qalıb və gərək öz yerin yavaş-yavaş tanıya, bilə ki, mən dala qalmışam. Və əgər istəyirəm bu cavanlarla, bu qadınlarla, mən həmahəng olam, bunlarla qabağa gedəm, gələ özümü dəyişəm, gələ söyləmimi dəyişəm, gələ bunların qəhrəmançılıqların, dərbaqa mən rəsmiyyətə tanıyam, təsdiq eləyəm. Bilirsiniz ki, İranda, yəni Şahnamədə, məmulən belədir ki, dədəyə ata oğul öldürür. Yəni, Rustam Sohrabi öldürdü, biz bilirik də, onu vurdu, öldürdü. Çün bu istəyir görsədə ki, dədə ya atanın iqtidarı gərək sınmaya, atanın iqtidarı gərək həmməşə yerində ola. Amma siz Yunanda görürsünüz ki, məsələn, Odip dədəsini öldürür. İstəmir öldürə, bilmirəsən dədəsidir. Amma sən burada başa düşsən ki, İran çün istibdadi, məsələ, Fars dəstikən bu şahnamələri, şahnaməsi istibdadi istəyir dəvəqə baş tolid eləyə. Ata vurur, oğulun öldürür. Vəli Yunanda oğul vurur, o atasını öldürür. Bu nemadin, ya bəsələ simgədir. Yəni ki, cəvan nəsl, yeni nəsl, əsra, elnaz, bilmirəm, hədis, o biri qızlar, o biri olanlar ki, hamısı cavandırlar, hamısı belə meydanı mübarizədədilər. Bunlar dərvaqə deyirlər ki, istəyirik biz bu zəncirlərdən xilas olaq. Vəli ata nəsli, hətta ana nəsli, Deyir, yox, zəncirləri sən təəmmül elə. Hələ inşallah Cumhur İslami gəlib bizə demokrasi verəcək. Hələ inşallah Cumhur İslami fərniqdələrimizi boşlayacaq zindandan. Biz bunlarla sizə xət verəcəyik. Amma yeni nəz, bu nocəvan əsra bizə xətti verdi. Elnaz bizə xətti verdi. Bilmirəm, hədis xətti verdi. Və bu çox, vaqən, mən həsrət yeyirəm. Həsrət yeyirəm ki, məsələn, Pişevəri hara, bilmirəm, Səftar xan hara, bilmirəm, Bağın xan hara, bilmirəm, Fridun İbrahimi hara və indi biz elitimiz, ya nuxbələrimiz hara. Əgər, mən bilmirəm, Azərbaycan nə qədər bu nuxbələrin bir silah şey eləyir, himayət eləyir və ya icazə verir ki, bunlar Azərbaycanın cavanların, Azərbaycanın qadınların nəmayəndəqi eləsinlər. Amma əgər icazə buyursunuz və deyəz, icazə versiniz ki, mən də bir dənə Azərbaycanlı olam ki, varam, Deyər ki, siz məni nəmayəndəqi eləmişsiniz həddəqən. Yəni, mən nəmayəndəqimi sizə tapşırmaram və Azərbaycanın taliyində istəmirəm sizə tapşıram. Çün bu,
سرنوشت بود تاله که سیز سیز از آذربایجان ها رقم براسوز تسلیم طلبی دی استحال طلبی دی در واقع تداوم آسیمیلاسیون دی و تداوم حاکمیت شوونیسم فارس شیعه مرد پولدار مافیایی مرکز دی او معنی نظرم ده واقعا بیدن اعلامیه ورشکستگی سیاسی دی و امید دیرم که گلجکده جوانار و قادنار و او مترقی düşünceler او رادیکال düşünceler özleri başa düşerler özleri bilerler ki rehberini در واقع gerek adam özü yarada yani olmaz ki ben senime göre salıma göre bilmem sakalıma göre çünkü ah sakalım çünkü senin büyüdü sırfen buna göre mesela gelen bir toplumu nemayendigi ediyem ama niye eğer siz mesela çok xirad verzi ediyorsunuz çok böyle mantığımın qabağa gələsiniz, qadın haqqı hüququndan defa eləyəsiniz ki, mən burada bir şey görmədim. Məsələn, ekolojidan yazasınız ki, mən burada bir şey görmədim. Bizim ölülərimizdən defa eləyəsiniz ki, mən burada bir şey görmədim. Bilmirəm, Azərbaycan hərəkatından danışasınız ki, mən burada bir şey görmədim. O, mən deyərəm, bəli, siz nəvəndə gelirsiniz və siz mənim elitimsiniz. Bəli, mən mütəəssifəm ki, burada deyəm ki, mən bir dənə Azərbaycanlı olaraq heç kəs də mesela ne elitim, ne nuhbiyem, ne hiraşının başında durmuşam, ne aşağısında durmuşam. Bir tek adamım. Bir tane kalemim var ve bir tane dilim var. Ve onunla fakat burada ilham edirəm ki, Azerbaycan'ın cavan nesli, Azerbaycan'ın kadınları, Azerbaycan'ın bu nocavan uşaqları hakkı bu değer ki, ve belə sazış olan onların hakkı hukukunun üstünde. Mən sözüm der vaqə axıra gəldi, Məhbub bəy. Sizə gəl söhbətiniz var, buyuruz. Çox sağ olun, Sayın Furux xanım. İstifadə elədik, bəhrə apardıq. Mən istərdim bir məsələyə toxunam ki, həmvətənlərimizdə bildiğiniz kimi çarşənbə günü, yəni demək olar sabah yox, bir gün saat 6-ya fərahan vardı. Əgər olsa şəklində səfədə efir otağında dostlarımız olsa, o posterdə səfədə olsun, o şüarları da eləyə bilər ki, vətənlərimizlə paylaşaq, oxuyaq və Furux xanım, bir məsələ vardı ki, həmzaman fərahanlar verilir və istər-istəməz Azərbaycanın şəhərlərində gənclik xiyabandadır və şüarlar verilir, ola bilər, bəli, mən söhbəti davamlı olsun, amma bu afişi və bu posterin üstündəki şüarları da eləyə bilsək, oxuyaq. Zülmətə qarşı usuyan günüdür, çarşənbə günü aban ayının 4-ü axşam saat 6-da. Qeyrət və şərəf günüdür, evdə oturmaq türk millətinə yaraşmaz. Azərbaycan qızları, azadlıq ulduzları, Azərbaycan diyarımız, demokrasi şüvarımız, biz ölməcə hazırıq, Babəkin sərbazıyıq. Azadlıq, ədalət, milli hükumət və sonda o simxardardır və qanlı əldir, o Azərbaycanın təbiətən millətinin gənclığının əlidir və İki o simxardarın sağında, solunda görüyoruz bir tərəfdə hədis qızımızın Azərbaycanın igid qəhrəman qızı idi ki, mərkəzdə getdi və şeonizmin və deyə bilirik ki, mərkəzdə olan sağların və qadınlığı ilə və öz qızlığı ilə meydan mübarizədə şəhid oldu. Onun nimadıdır, onun şəklidir, portresidir arxa tərəfdən. Bir tərəfdən də Urmi Gölü ki, tədai eləyib bizə hakimiyyətin yaratdığı o faci insanı və o ekolojik bir, deyə bilirik ki, soyqırımdır və çevrəmizi nabud eləməkdir. O da Urmi Gölünün qurumağıdır, qurudulmasıdır, hakimiyyət tərəfindəndir. O da iki dənə, Furux xanım görsünüz, burada simgə vardır, biri ekolojidir, biri qadındır və üstə olan şüvarda azadlıq, ədalət, milli şüvardır və başqa şüvarlar da vardır ki, üstə səslənəcək və millətdir ki, bu fərahanları verirlər və təbiətən biz də Günas TV olaraq çalışıyoruz ki, içəridə olan fərahanlara dəstək verək. O traketlər ki, yaylı və o fəza ki, vardır, biz də əks etdirək, biz də dəstək verək çarşənbə gününə. Təbiətən sabahlarda verilişimiz olacaq, bayaq da söhbət eləyəcəyik. Furux xanım, bir narahatçılıq ki, deyə bilirik, mən də oxudum bu bəyanı yəni və başqa dostlar da oxuyurlar, yəni Azərbaycan toplumu təbiətən bu bəyaniyəni yazanlar, yayanlar fəqət özlərinə gəl elit adlandırsalar, fəqət bunlar döylər. Amma biz təəssüflə bir vəziyyətdə giriftar olmuşuq ki, həddə qəlli budur. O qonşu etnikdən tutaq, ya ərəb etnikindən, ərəb millətindən tutaq, ya
Bəlus millətindən ya hətta mərkəzdə olan o səltənət tələblərə yoxun olan ya başqa cirayişa fikriyə yoxun olanların da içəridə hətta danışan muxtadanı danışqaqların bəzən sənəti şərifdə mərkəzdə görür yox ki bir tədad bəyaniyyələr çıxır və bəyaniyyənin ləhni təbiətdən mütalibə mehbərdir hətta əqəlinə ki bu cür pasifisti və nə cür bu cür infialdan. Əgər Güney Azərbaycan Milli Hərəkatı və Güney Azərbaycan Milləti bu 43 ilin ərzində mübarizə meydanı və səhnəni boş bıraxsaydılar, əgər ekoloji məsələsində səhnədə olmasaydılar, əgər ana dilinə görə həbsə 100-100 insanlar olmasaydı, 300-400 nəfər Təbriz Ərdəbildə tutuqlananlar, 1700 nəfər Təbrizdə Jala xanım Təbrizi əl cəmiyyəti bir amar vermişdi və belə tutuqlananlar və belə şəhidlər. Xiyabanda Təbrizdə, Ərdəbildə, Zəngənda biz qadınlarımızı, qızlarımızı gördük. Söhbət buradadır, sual buradadır və istək də budur. Həddəqəl o meydan yaratdığı, o millətin yaratdığı həmasiyə uyğun bir bəyaniyə olsun. Həddəqəl istək bu ola bilər və bu cür infali bizim nə meydanımızın, bizim millətimizin hakimiyyəti bu məqtədə ki, millət özü büyünləri görüyor ki, hakimiyyəti istəmir və şuar verir. İranın eşiyində görüyor ki, mitinglər vardı. Washingtonundan tutaq, Avropa qərbisindən tutaq ki, Kanadadan tutaq millət bütün bu hakimiyyəti istəmir və Güney Azərbaycan əgər eşikdə boykot olur və bunun meydanda gəncliyi bu cür həzinə verir və bürünləri zindanlarımızda ana dilinə görə bürünləri həbs çəkənlərimiz vardır, sivil və mədəni mübarizə edirlər. Siz belə bir meydana, belə bir bəyaniyə və belə bir adla, belə bir başlıqla ki, biz demokrasi xahıq və biz elitox bir bəyaniyə verilir və bu bəyaniyələr çoxdur. Bu bizim umudum vardır ki, belə bir bəyaniyələr təbiətən o mahiyyətən də olmuş olsa, islah olsun ki, siz nəqlərinizi buyurdunuz. Zamanı nəzərdə alaraq, Buruq xanım, eşidək son cümlələri və son söhbətləri sizdən ki, gələcəkdə təbiətən bunun üstündə söhbət eləyəcək. 5 dəqiqə zamanımız vardır, Buruq xanım, buyurun. Mən qayıdıram sizin sözünüzə ki, düz buyurdunuz ki, baxır mesela ərəblərin bəyaniyyələrinə, bilmirəm, ayrı millətlərin bəyaniyyələrinə ki, çıxır eşya, Moğlavi, bilmirəm, Abdülhamiddir, Abdülhamid Moğlavidir, kimdir bu mesela şey, bəlusların. Hətta kamilən vazih işarə elədi, dedi ki, siz bizim uşaqlarımızı öldürübsünüz, siz qatilsiniz. Bəli, biz Azərbaycanda görürük ki, qatili deyib gedirlər qapısına, qapısını döyürlər təzə. Deyirlər, yaxşı elədin bizim uşaqlarımızı öldürdün, gəldi bizə demokrasi ver. Yəni bu iş ki, bu, məsələ bizim elitimiz görüb Azərbaycanda, nöxbələrimiz görüblər, fərhiqdələrimiz görüblər. Bunlar qatilə təzə yalvarırlar ki, gəl mənə demokrasi ver. Sən hədisi öldürdün, eybi yoxdur. Adını da hətta mən çəkmirəm. Sən Elnazı o vəziyyətə saldın ki, Elnaz gələr deyə ki, mən dərdim, mən səhv oldu ki, hicabım düşdü, çar qədim düşdü filan. Və hələ Elnaz yenə gəldi, o vəziyyətlə durdu, çadra başına eləmədi, rusəri başına eləmədi, həbsi xanəgidə, o əksi saldı, dərvaqə dedi, mən iqrar eləyirəm ki, sizin qanununuzu mən sındırmışam. Mən iqrar eləyirəm ki, mənim bədənimi siz eləyə bilmirsiniz ki, ona hakimiyyət emal eləyəsiniz. Vəli, bizim fərhiqdələrimiz və əsra belə vəhşiyanə öldürüldü dərvaqə əsra ki, əsən adamın ürəyi vaqən qan olur, vaqən qan olur. Nə fəqət bu uşaqlara, hamı uşaqlara ki, İranda öldürürlər bunlar. Və siz gəlirsiniz, əsən bunların adını da çəkmişsiniz. Mən bilmirəm bunun adını vaqən adam nə qoya bilər. Mən fəqət bir intizarım var, bu bəyaniyəni hər kəs ki, bir zərrə. Biz ərə vaqən özüm demokrat bilir, biz ərə vicdanı, məsələ siyasisi var, biz ərə vicdanı agahisi var, agah vicdanı var, biyaca milli düşüncəsi var, biyaca özüm pişro bilir, pişqan bilir, hər nəmlə bilir, bu eləmiyyədən imzasını götürsün, bu mənim nəzərimdir. Mən olsaydım, fikir edərdim ki, bunun üstündə biyaca fikir rəşərdim və sonra çox demokrat dər vaqə, rəviyyə budur ki, gələrdim, deyərdim ki, mən bu eləmiyyəni istəmirəm da imza eləyəm. Çünki hədisin adını çəkməyibsiniz. Çünki o qızın adını deyibsiniz, xuşunət dər mədrəsi Ərdəbil. Dərhal ki, o xuşunət dər, xuşunətin əlbəttə dərəcələri var. Bəli, öldürmək də adı xuşunət dər. Adı bir, əsən siz girirsiniz bir ayrı keyfi mərhəliyə. Yəni, xuşunət şillə vurursan, bilmirəm, məni şikəncə edirsən, filan, bura təzə görürsən, demir xuşunət, şikəncə də, xuşunət də, şikəncədir. Vəxti biz giririk o axır mərhəliyə,
ki mənim canımı məsələn bir nəfər istəyir alır, alır. Tabii bunun adı bir dəyişilir. Çünkü biz keyfiyyətən bir ayrı mərhələyə girmişik. Yəni mən ölmüşəm də orada. Məni öldürüblər. Bunun adı da dəyişilir. Çünkü siz gərək o düz adı qoyasınız. O hadisənin üstünə, o vaqənin üstünə, o ruhdad ya ruydadın üstünə. Budur ki, vaqən cayı təəssüf dəri qolu Farsda. Və vaxtı biz görürük ki, ərəblər nə cür bəyaniyələr verirlər. Və cəhan ərəb hamısı yığırlar, niğışırlar. Və ərəblərdən himayət edirlər. Bizimkilər də məsələn belə bəyaniyələr verirlər ki, dedim təslim tələbani, istihal tələbani, asimilasyonisti və çox qorxaq, çox qorxaq. Yəni çox mühafizəkarana və çox dalı getməkdir mütəssifana. Bu vəziyyətdə ki, qadınlar siyasiləşiblər, qadınlar vəziyyəti siyasiləşdiriblər və cavanlar siyasiləşdiriblər, bizdən bir sərə fərhiqdə çıxır, özləri özlərin fərhiqdə bilirlər. Çıxırlar və bu cəmiyyəti dəvət edirlər təzədən, gəlir susuz, gəlir viyatuz, işiz olmasın bu vəziyyətinə, çünki Cumhur İslamı bizə demokrasi verəcək. Mən fəqət bu təfsiri verə bilirəm və bilirəm ki, çoxlarda incidəcəyəm bu təfsirimlə, amma mənim vəzifəm dərvaqə budur ki, öz millətimə pəyam verəm və öz millətimə deyəm ki, öz mənafiyyizi dərvaqə özünüz gərək təşxis verəsiniz. Və özünüz bilərsiniz ki, cavanlar və qadınlar haqqı hüququn istəyir və onlara gələk biz dəstək olaq. Çox sağ olun, Məhbub bəy. Bəli, çox sağ olun, Furux xanım Əsədpur. Əli Rıza Fərşi bir danışçıdır, bir sənədli şərifdə oxumuşdur, atası şəhiddir. Bir xurcun, bir torba içinə kitab özü alardı və aparardı, kətlərdə paylardı. Ən sivil və ən mədəni bir fəaliyyət idi. Sayın Abbas Bəyli sahibindən tutaq, ta bizim bütün zindanda olanlarımız ki, vardılar, illər boyu bütün həzinələri mütəhəmmül olaylar xiyabanda, meydanda. Ümid vardı ki, əgər özlərin elit adlandırırlar, biz də gənclik doğranında və gənclik olduğumuz yerdə hər zamancı kimin umudumuz var idi ki, Farslar, Fars etnistəsi necə gəlirlər, bir kiçik bir şeydən böyük bir sembol düzəldirlər, bəyaniyələr verirlər, kiçik bir xiyabanda tutuşan vaqədən. Bəli, Azərbaycanda bu həmasələr ki, yaranı meydanda olan gəncliğin tərəfindən. Ümidvarəm ki, bu meydana yaraşan və Azərbaycana yaraşan, əgər də olmuş olsa bu fərhiqdələr belə bir bəyaniyələri versinlər ki, bir müzaəb enerji bağışlasınlar cəmiyyətə. Nə ki, müsalihə cüyana hakimiyyətdən yenidən ziyallı olaraq ya Azərbaycan nüfəsi özlərinin adlandırdığı yerdə hakimiyyətdən tələb demokrasi eləyirlər. Demokrasını tələb eləyənlər illər boyu ki, bugünləri həddə əqəl hüquqları istəyirlər və həzinə də mütəhəmmül olurlar. Ümidim vardır ki, bu çağırış vardı, bu çağırışı da millətimiz xiyabanda olsun. Çox sağ olun, Furux xanım, dəvətinizi günlərdə qəbul elədiniz, zaman ayırdınız, bizimlə oldunuz, sizlə sağollaşaq. İmkanı olsa əgər bir daha o posteri qoyasınız səhifəyə ki, o şuarları, zamanı bir daha da millətimiz görsün ki, çarşənbə günü güc günüdür, birlik günüdür və Güney Azərbaycanın da gəncliyi və milləti birlikdə səhnədə olmaqla təbiətən olmuş olsun ki, bu elitə və bu fərhiqdələr ki, belə bir bəyaniyələr yazırlar, onlara da Azərbaycançılığın xəddin və Azərbaycanın varlığın və o miras ki, buna yetişibdir tarixdən və o da dirənməkdir, o da mübarizədir, o da milli güvəndir, milli iradədir və milli etimad bənəfs gərək səhnə siyasədə buruz versin özün. Buna yaraşan belə bir həmasa, belə bir çağırış olubdur, belə bir həmasa da yaransın ki, kamil olunsun bizim millətimizin bu iki ayın ərzində verdiyi həzinələr. Umudum vardır ki, millətimiz səhnədə olsun. Təbiətən sabahlarda verilişimiz bu haqda olacaq. Çarşənbə günündə çalışacaq ki, olan hərəkətlər kaver eləyə, puşeş verək və millətimizlə bir araya qoyaq. Sağ olun, həmvətənlərimiz günləri bizimlə oldunuz. Gələn həftə bir daha parla gələcək verilişindən sizin qulluğunuzda olacaq. Bizimlə qalın, günah sevinən qalın, hələdir.